Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Sumqayıtda narkotikdən ölən 36 yaşlı Ruslan Verdiyev haqqında yeni detallar məlum olub. Nes 24 az xəbər verir ki, Ruslan Verdiyev tanınmış ailənin övladı olub. Karate idman növü ilə məşğul olub. Lakin narkotika başlayandan sonra Ruslan Verdiyev idmandan uzaqlaşıb. O, 2017-ci ildə dostları ilə birgə xalq artisti Nazbəri Dostəliyevanın evini qarət edir və həbsə düşür. Həbsxanadan çıxdıqdan sonra normal həyata adaptasiya ola bilməyən Ruslan Verdiyev bir neçə kiçik cinayətə görə yenidən zindan həyatı yaşamalı olur. Məlumata əsasən, mərhumun atası Əziz Ağa Verdiyev də veteran idmançıdır. O, Sumqayıtda karatenin əsasını qoyanlardan sayılır. Əziz Ağa Verdiyev Sovetlər dövründə karate qadağasına baxmayaraq, zirzəmlərdə gənclərimizə gizlincə bu döyüş növünün sirlərini aşılayıb.